Ermənistan prezidenti Serj Sarkisyan Xocalı havalimanı ilə bağlı açıqlama verib. Erməni mətbuatının məlumatına görə İrəvanda seçiciləri ilə görüşən Sarkisyan Xocalı aeroportunun mütləq açılacağını bildirib. Erməni prezident sərsəm çıxışında Azərbaycanın Qarabağın sahibi olmadığını bildirərək aeroportun texniki məsələlər həll edildikdən sonra istifadəyə veriləcəyini deyib. Mən İrəvan Xocalı reisinin ilk sərnişini olacağım. Xocalı aeroportu mütləq istifadəyə veriləcək. Buna heç bir şübhə olmamalıdır. Təyyarənin güya ki, hərbi yüklər aparması haqqında deyilən fikirlər nağıldır. Əgər hərbi yüklərin aparılması lazım gələrsə, buna başqa imkanlar var. Azərbaycan təhdid etməklə özünü Qarabağın sahibi kimi göstərmək istəyir. Amma bir halda ki, Qarabağın sahibi deyil, deməli havalimanı mütləq istifadəyə veriləcək, deyə Sarkisyan bildirib.